44 günlük vətən mübaribəsi Azərbaycanın qələbəsi ilə sona çatsa da, hələ təhlükənin tam aradan qalxdığını demək çətindir. Ordumuz ilə bacarmayan düşmən bu dəfə məkərlik niyyətini həyata keçirərək əraziləri minalayıb. Bu minaların qurbanı isə həmin yerlərə qanunsuz səfər edənlər olur. 30 illik kəsrlətə son qoyaraq öz doğma torpaqlarına baş çəkmək, əzizlərinin qəbrlərini ziyarət etmək, oralarla bağlı xatirələri yenidən oyatmaq hər kəsdən çox bu yerlərin əzəli sakinlərinin haqı qədər. Amma bu arzuları gerçəkləşdirərkən həyatla vidalaşmaq, bütün digər arzuların üzərindən xətt çəkmək insanın özünə ən böyük haqsızlıq olardı. Qedədəkinoya brayından bəri müvafiq icazə almadan, eləcə də nəzarət postlarından kənar yollarla işğaldan azad edilmiş ərazilərə qanunsuz daxil olan 124 nəfər saxlanılıb. Onlardan 40 nəfəri ağdam, 84 nəfəri isə Xocavənd rayon polis şöbəsinin əməkdaşları tərəfindən müəyyən edilib. Aşkar edilən şəxslər arasında inzibati xətalar məcəlləsinin müvafiq maddələri ilə qanuna müvafiq tədbirlər yerinə yetirilib. Bu müddət ərzində mina partlayışı nəticəsində ümumilikdə 14 nəfər mülki vətəndaşımız və hərbiçimiz isə həlak olub. Millət vəkili Zahid Oruc işğaldan azad olunan ərazilərə qanunsuz səfər edən mülki vətəndaşlara qarşı müəyyən qaydaların sərtləşdirilməsini məsləhət görür. Oradakı qurulmuş o komendantura sistemləri nəzarətə ə tərbə olmaq, polis qüvvələrimizin tələblərini tanımaq, hər hansı bir nöqtədən ora sızıp gedib öz evimi, eşeyimi görmək istəyirəm deyə bir bulağa, bir necə deyərlər, hansısa bir yamaca, hansısa bir təpəyə baş çəkmək istəyirəm deyə öz həyatını da onun timsalında Azərbaycan millətinin həyatına bu bir informasiyaları da bu şəkildə vermək olmaz. Minadan təmizlənmə dövlətin hazırda 1 nömrəli qaçışında dayanan ali vəzifədir. Əminik ki, o ərazilər özünün dinc, münbit həyatına qayıdacaqdı. Bütün o ərazilər minasız bir məkana çevriləcəkdi. Nə qədər zaman ala bilər? Təbii ki, bu yalnız mütəxəssislərin işidir. Ancaq Elisaberiçi qarşıdakı dövrdə bu işin miqyası, coğrafiyası genişlənəcək. Çünki ə, qaydış prosesinin birinci vacib tədbiri budur. İnsanlar arxayin olanda ki bu meşədə, bu dərədə, bu təpədə, bu çayda, bunun ətrafında, bunun həndəvərində onun həyatına hansısa bir problem olmayacaq. O çox rahatlıqla o döyüşünü təmin edəcək. Orda evini quracaq, əşeynini quracaq, təsərrüfat həyatını formalaşdıracaq və s. Ona görə də minalarla bağlı məsələyə ali baş komandanın çağırışını biz Müharibət dövründə hərbi çağırış, hərbi əmr kimi qəbul etməliyik. İşğaldan azad olunan ərazilərin minalardan təmizlənməsi prosesi də davam etdirilir. Bu məqsədlə Türkiyə Azərbaycana 20 ədəd mexaniki mina təmizləyən maşın göndərib. Memat adlandırılan həmin maşınların bir hissəsi artıq Qarağabğda dislokasiya edilən hərbi hissələrin ixtiyarına verilib. Türkiyə Milli Müdafiə Nazirliyinin Twitter hesabında yerləşdirilən məlumata görə bu maşınların sınaqları uğurla tamamlanıb və onlar artıq fəaliyyətə başlayıblar.